Hoş geldiniz dostlar, ben Nihat Boy, Binaenaleyh bir kitap. Sizden gelen komentleri okuyacağım, başlayalım. Birinci komment. Hüseyin dostumuzdan gelipti. Hüseyin dostumuz ise bize deyipti ki, montajla işlerini hansı program vasitəsilə edirsən? Montaj etmək üçün aslında videonun mövzusuna baxır. Video mövzusuna göre fərqli-fərqli programlardan istifadə edir. Amma ki, adını istəyirsinizsə, Sony Vegas, Premiere Pro, After Effects. Yəni, əsasən işlerimi Sony Vegas ya da Premiere Pro'da kəsirəm, doğruyuram. Sonra isə After Effects'i onu rəngləyirəm ki, daha belə canlı efekt verim. İkinci komment isə Fərhaddan. Yəni Faxici Oyun kanalına gəlibdi. Ən sevdiyim kanallardan biridir və yazıbdı ki, həmişəki kimi əla. Təşəkkür edirəm Fərhad, sən də həmişəki kimi əlasan və sükanı belə saxla dostum. Vüsal dostumuz yazıbdı, amma heç nə anlamadım yazdığından. Gəlin oxuyaq. Qarşılıqlı abunə olaq. Qarşılıqlı abunə olaq nədir? Yəni mən sənin kanalına abunə olacağam, sonra da sən də mənim kanalıma abunə olasan. Yox dostum, elə bir şey istəmirəm. Allah şükür, burada mənim ən zor abunələrim var və ən zor abunələrimin içində də bunu izləyən sənə deyirəm. Təşəkkür edirəm abunə olduğun üçün. Villager yazıbdı ki, o balaca kamera porno çəkmək üçündür. Yəni sonra da yazıbdı ki, asta tıq. Yəni dostum, niyə belə tərbiyəsizliyə yol açırsan? Villager özü yəni kanalındakı ən belə aktiv abunəçilərdən biridir, amma dostum, deyirəm, belə pis kommentlər yazma. Orada o söyüş deyil əslində, neysə də. Neysə, keçək digər kommentə, başlayaq. Həsənin kommenti. Həsən yazıbdı ki, bir dəqiqə, komment keçsin bura. Aha, deməli, Həsən yazıbdı ki, ayağı var nə oldu, ağ. Yəni ayağıma hələ də yəni platindədir, amma neysə. Sonra yazıbdı ki, 1.8K abunəçini keçmişsən və indi heç kəsə cavab vermirsən. Dostum, mən həmişə kommentlərə cavab verirəm. Hətta videonun sonunda da deyirəm ki, video bitdikdən sonra fikirləriniz ya da suallarınız varsa aşağıda komment olaraq yaza bilərsiniz. Mən də sizi cavablandıracağam yəni əlimdən gəldiyi qədərilə. Onsuzdakı videonun altına 4-5 dənə komment gəlir. Onları cavablamaq nədir ki dostum? Amma belə mənasız kommentlər gördükdə həqiqətən də ona mən nə cavab verəcəm? Keçək digər kommentə. Medin yazıbdı. Yəni Medin ə, yəni Mədinə olacaq adın böyük ehtimalla. Möhtəşəmsən. Mikrofonun əladır. Hardan almısan? Mikrofon əslində yəni məndə hal-hazırda belə bahalı bir mikrofon yoxdur, amma ki eBay-dən Plugstar adlı bir mikrofon sipariş vermişəm. Amma ki belə ümumiyyətlə indiyə qədər çəkdiyim videolarda ya kameranın mikrofonu, ya notebookun mikrofonu, ya da ki yaxa mikrofonu almışam, ondan istifadə edirəm. Yəni ondan da heç istifadə etməmişik. Şəhərdə prank çəkmək fikrimiz var. Təbii ki, ayağımı sağladıqdan sonra prankləri çəkdikdə ümid varıq ki, o balaca mikrofondan istifadə edəcəyik. Alı dostumuz yazıb. Necəsən, Mihal? Yaxşıyam dostum, sən necəsən? Zezi dostumuz yazıbdı. Azərbaycanda belə kanallar azdır və belə kanallara dəstək də azdır. Amma inanın, digər ölkələrin kanallarından geri qalmırsınız. Hətta daha keyfiyyətli videolar hazırlayırsınız. Yəni burada söhbət məndən gedir. Təşəkkür edirəm dostum, yəni Zezi. Yəni axırda da yazıbdı ki, sizə uğurlar. Mən də başlayacağam YouTube-a. Başla dostum. Başla. Yaxşı şeydir. Amma çox əmək istəyir. Uğur yazıb, dəstəyimiz sayəsində ilin axırına qədər səni 5000 abunə edəcəyik. Mən də 5000 abunə olmaq istəyirdim ilin axırına qədər və dəstək göstərəcəyinizə, yəni dəstəyinizə inanıram sizin. Amma ki, hələ 2000 abunə olaq, sonra 5000 fikirləşərik. Film yazıb, salam, videonu nə ilə çəkirsiniz? Fuck you. Ekranı sındı. Mamedova yazıbdı. Uğurlar yaraşıq. Bizim evdə sənin 5 yaşlı fanatın var. Salam 5 yaşlı fanat. Necəsən dostum? Fanatım olduğun üçün sənə təşəkkürlər. Mirza yazıb. Salam qaqa. Xahiş edirəm videoları türkçə altyazı ilə elə. Türk qardaşlarımız da çox baxır. Kanalda 3-4 videoya altyazı əlavə etmişəm, amma ki hər videonu montaj edib sayta yüklədikdən sonra üstəlik altyazıda yazmağa vaxtım qalmır ya da həvəs olmur. Buna görə də videonun altında, yəni kompüterdən girdikdə altyazı əlavə et deyə bir buton var. Ona basaraq siz özünüz əlavə edə bilərsiniz və sonra mənə göndərirsiniz. Mən də o altyazıları nəzərdən keçirəm. Səhv yoxdursa əgər təsdiqləyirəm və videomun altında artıq sizin hazırladığınız altyazı olur. Yəni arada bir belə köməklər də göstərə bilərsiniz. Hər şey mənə üstümə düşüb. Dəniz yazıb. Gözəl video olmuş qardaşım. Türkiyədən salamlar. Buradan da Türkiyəyə qucaq dolusu salamlar. Dəstək olduğun üçün təşəkkürlər. Lili yazıb. Oh my god, Zaqatalalı. Siz mənə çox tanış gəlirsiniz. Mən YouTuberəm və Zaqatalalıyam. Ay Lili, nəyə görə bu qədər həyecanla yazmışsan kommenti? Bu kommentindən sonra Lili ilə tanış olduq və həqiqətən də yaxşı bir insan imiş və tezliklə birlikdə videolar çəkməyi planlaşdırırıq. Ümid varam ki, maraqlı videolar gələcək. Təqibdə qalın. Keçək növbəti kommentə. İlhan yazıb. Sən də komment bura get. Yazıbdı ki, Nihat, Azərbaycanın sənin kimilərə ehtiyacı var. Təşəkkür edirəm dostum.
sizin motivasiya veren kommentlərinizi oxuduqda həqiqətən də belə adamda istək yaranır video çəkməyə və keçək o biri kommentə, yəni son kommentə. Fast yazıb, başlığı nəyə görə Azərbaycanca qoymamısan ki? Bəzən videolar çəkdikdən sonra YouTube-a yüklədikdə adını həm Azərbaycanca, həm də Türkçə qoyuram, yəni iki adı yan-yana yazıram. Bunun səbəbi isə videoları sadəcə Azərbaycanlılar baxdıqda az baxış gəlir və mən də nəyə görə Türk adı baxmasın deyərək Türkçə adı da əlavə edirəm yanına. Bu dostumuz da yazıbdı ki, Türkçə ad yazma. Ya da ki, yaz, amma yazma. Elə bir şey deməyə çalışıb. Yəni ki, mən nəyə görə hər iki dildə də qoyub 500 baxış alacağamsa, bir dildə qoyaraq 100 baxış alım ki, burdan da mənim çox yaxşı riyaziyyat bildiyim ortaya çıxdı. Nəysə, dostlar, bu videonun belə qəfil çəkilməsində ona görə də yaxşı kommentlər seçə bilmədim. Yəni seçdiyim kommentlərin ən yaxşıları elə bunlar idi. Amma bu videonun ikinci seriyası gələcək. Ona görə də ən yaxşı kommentləri yaza bilərsiniz bu videonun aşağısına, amma təkcə bu videonun aşağısına yazın demirəm, növbəti videoların aşağısına yaza bilərsiniz. Yəni ki, ümumiyyətlə belə videoların içindən seçib-seçib ən yaxşı kommentləri oxuyub video çəkəcəm. Bu videonu burada sonuna gəldik. Məni sosial şəbəkə hesablamanı təqib etmək istəyirsinizsə aşağıdakı linklərə gedə bilərsiniz və kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.